Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Xəbər verdiyimiz kimi, Bakıda yerləşən Mehnur Rehabilitasiya Mərkəzində az yaşlı uşaqlara işgəncə verilməsi ilə bağlı görüntülər yayılıb. Qaynar info sözü gedən mərkəzlə bağlı araşdırma aparıb. Məlum olub ki, Mehnur Rehabilitasiya Mərkəzinin rəhbəri defektolog logoped Nuranə Hacızadədir. Məşhurlar açılış mərasimində iştirak etdi. Nuranə Hacızadə mərkəzin açılışından sonra defektolog logoped kimi daha da məşhurlaşıb. O, bir sıra televiziya kanallarında çıxışlarda idi. Əsən Naxçıvanlı olan Nuranə Hacızadənin anasının yüksək vəzifədə çalışdığı deyilir. Qaynar infoya daxil olan məlumata görə hüquq mühafizə orqanları Nuranə Hacızadəni saxlayıb. Bu arada rehabilitasiya mərkəzində uşaqlara işgəncə verilməsinə əks etdirən yeni görüntülər yayılıb.